Hər vaxtınız xeyir, dəyərli kanal izləcilərimiz. Sizlərəm Qəsəbəsində 569 nömrəli marshrutda yoldam. Yeni 6 nömrəli məktəbə də yaxın bir yerdə, yeri hündürdürdü. Belə bir 4 otaqlı həyət evi təqdim edəcəm. Heyt evimizin qiyməti 85.000 manatdır. Real müştəriyə yerində baxandan sonra endirim olacaq. Burada ağac külçəsi yer nəzərdə tutulub. Ev yerdən kürsülüdür. Mərtəbə arasında malalit betondur. Evdə bir gündə olsun yaşayış olmayıb, yeni təmirdən çıxıb. Bütün kommunallı var. Qaz, su, işi, kanalizasiya mərkəzidir. Ətrafdakı tam yaşayışdır. Bəlkə keçmə məblisə şərti göstərim. Çəkilişli qonaq otağından başlayıram. Qonaq otağı həcmlidir. Yəni birinci mərtəbəsi tam şəkildə isti döşəmədir. Qonaq otağında döşəməsi isti poludur. Taxtağım cüt kubiklə tikilib, sənədlərimiz var, çıxarışımız var. Otelə qədər qat quracaq. Bu hissəsi döşəmə granitdir. Mətbəx hissəsi də granitdir, altı isti puldur. Pləkanın altında boşver arası var. Gələcəkdə lazımсыз əşyaları yığmaq. Burda da kombi, istipolun kolektor sistemi bu hissədə yerləşdirilib. Birinci mərtəbədə qonaq otağı var, hamam otağı və mətbəxi var. Evin arxasında da müəyyən qədər torpağı var. Sonra qədər izləməyi tövsiyə edərdim. Qiyməti də təxirə salmışam, 85.000 manatdır. Dağ çıxılır. Kreditlə təklif olunmur. Hal-hazırda kreditinə evlərimiz yoxdur. Bu bizim mətbəxdir. Mətbəxin ayrıca Evə qaza çıxış üçün bu hissəsində qapısı var. Gələcəkdə burada hər bir şərait qurmaq olar, çünki böyük bir ərazidir. Ev ümumi 2 soqda. 4 otaqdır. Mərtəbələr arası bax bu 1-ci və 2-ci mərtəbə arası malayi betondur. Koridorun özünün ayrıca pəncərəsi var. Bu seçim 2-ci mərtəbə olan şəxslərə təklif edirəm. Təkan ünümün görünüşü görürsüz, tam şəkildə. Şüşə pəncərəsi var. Burada bizdə evana çıxış var. Eyvan, yəni balkon ösəyətinə baxır. Yuxarıda bizdə 3 ədəd yataq otağı var və hamam otağı. Hamam otağını göstərim. Aksessuarlar danışırıqsa, quraşdırılma mümkündür. 2 mərtəbəli 4 otağlı heyət evidir. Masazır qəsəbəsində sizlərə. 569 növbə marshrutda yaxındır. Yuxarı mərtəbədə olan kiçik yataq otağı budur. Yuxarı mərtəbədə kombi xəttləri ayrıca çəkilib. Və digər Otaqları da təqdim edim. Bu gözəl yataq otağıdır. Yataq təsiri haşibə yerləşəcək və sonuncu yataq otağını göstərirəm. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.